Məhkəmə açıq-aşkar bu Nardaranda əməliyyat keçirənlərin ifşası ilə davam edir. Çox dəhşətli işgəncələrdən məlumatlar verilir. Təsəvvür edin ki, bugün ittiham olunan şəxslər, bu həbs olunmuş şəxslər verdikləri ifadələrdə elə dəhşətli məlumatlar verdilər ki, sizə açıq etiraf edeyim ki, zalda iştirak edən bir sıra adamlar ağlaşdılar onların bu ifadələrini eşidəndə. Məni ən çox o narahat elədi ki, niyə elə bir vəziyyət yaradıblar ki, Azərbaycan hakimiyyəti ölkədə bu qədər belə dərin nifrət yaranıb. Yəni, adam eşidəndə o Nardaranda həbs olunan adamlara münasibətin, o adamların başına gətirilənləri özvə sual verirsən ki, yəni biz eyni millətin övladları deyilik. Necə eləyib adamların bir hissəsini başqa bir hissəsinə qarşı bu cür düşməncəsinə, ovqata gətirib çıxardıblar ki, adamlar belə bir dəhşətli işgəncə verirlər biri digərinə, bir Azərbaycanlı başqa bir Azərbaycanlıya. Özü də bilə bilə ki, əslində qarşısındakı günahsız adamdır. Bilə bilə ki, o adamlar namazdaydılar, onların silahı yox idi, onlara qarşı bu əməliyyat keçib. Çox dəhşətli bir ifşa şəraitində keçir bu proses açığı və bütün hər şeydən görünür ki, İstintaq orqanlar, bu əməliyyatı keçirdənlər heç maraqlanmayıblar da ki, öz əməllərini heç örtbasdır eləməyə maraqlanmayıblar. Çox açıq şəkildə, heç kimdən hesablaşmadan, qanunla hesablaşmadan, açıq-aşkar Taleh Bağırzadəni həbs eləməkdən ötürü namaz vaxtı adamlara qarşı hücum keçirilib, sonra da deməli, saxlanılan adamlara dəhşətli işgəncələr verilib. Mən Respublika Prokurorluğunu vəzifəsini icra eləməyə çağırıram. Burada hər gün işgəncələrlə bağlı dəhşətli ifadələr verilir. Artıq bu ifadələrin əsasında işgəncə faktına görə cinayət işi başlanmalıdır. Ya bir dəfəlik deyin ki, bu ölkədə hüquq yoxdur, dövlət yoxdur, anarxiyadır, cəngəllik qanunlarıdır. Ya da bu ölkənin qanunları varsa, bu ölkədə hüquq heç olmasa formal mümkünsə varsa, heç olmasa imitasiya xatirinə cinayət işi başlanmalıdır bu dəhşətli işgəncə faktları ilə bağlı. Proses başdan ayağa ifşa üzərində gedir və məlum olur ki, sadəcə müəyyən insanları həbs eləyib, təcrid eləməkdən ötürü planlı şəkildə bu əməliyyat qurulub. Bu məhkəmə prosesini izləmək son dərəcə dəhşətlidir, çox ağır prosesdir. İnsanlara olmazın əzablar veriblər, işgəncələr veriblər və burada qanunun bütün tələbləri pozulubdur. Açıq aydın görsənir ki, əməliyyat siyasi mülahizələrlə keçirilibdir. Və 6 nəfər burada Azərbaycan vətəndaşı, ikisi polis olmaqla 6 nəfər Azərbaycan vətəndaşı qətlə yetirilibdir, güllələnibdir. Bugünkü ifadələr bir daha təsdiq etdi ki, əməliyyatda iştirak edən iki polis işçisi bilavasitə polis əməkdaşlarının, əməliyyatda iştirak edən polis əməkdaşlarının açdığı atəş nəticəsində deməli öldürülübdür. Digər bir fakt bir daha təsdiq olundu ki, Fərahim adlı şəxs deməli mebel maşınına mindiriləndən sonra bu əməliyyatçılar tərəfindən orada tüfəngin qullağı, avtomatın qundağı ilə döyülərək öldürülüb və həyatını orada itiribdim. Yəni, bu məsələyə hansı tərəfdən baxırsansa, hər tərəfdən görsənir ki, bu xüsusi günahsız insanlara qarşı heç bir əlində silah olmayan və hakimiyyət orqanlarına hansısa formada müqavimət göstərməyən insanlar tərəfindən deməli insanların cəzalandırılması, qətlə yetirilməsi halları baş veribdir və burada çox dəhşətli faktlar açılır. Respublika prokuroru, hansı ki prokurorluğun nümayəndəsi məhkəmə prosesində iştirak eləyir və bütün bu deyilənləri eşidir. Ona görə də bu işgəncə faktları ilə bağlı, bu insanların ölümü ilə bağlı cinayət işi açılmalıdır. Və mən belə hesab eləyirəm ki, təkcə Nardaran əməliyyatı Cənab Ramil Usubovun məsuliyyətə cəlb olunması üçün kifayətdir. Və mən belə hesab eləyirəm ki, Azərbaycan vətəndaşlarının canının və malının təminatçısı ölkə prezidentidir. Burada
işgəncə faktı bir tərəfə qalsın. 6 nəfər günahsız insanın öldürülməsindən söhbət gedibdir. Və bu məsələ ilə bağlı ölkə başçısı öz sözünü deməlidir. Və bu insanların, bu qətlə yetirilən insanların qanı ortada qalmamalıdır. Bu iddialara görə bu polis əməkdaşlarının öldürülməsi, Tarif Bağırzadənin həbs müddəti uzadılması və yaxud ömürlük verilməsi nəticələrdir? Bu polis işçilərinin öldürülməsi mən hesab eləyirəm. Yəni, mən bu məhkəmə prosesində iştirak eləyəndən sonra və burada təqsirləndirilən şəxslərin çıxışlarını eşitdəndən sonra bir daha əmin oldum, məndə belə şübhələr var idi, bir daha əmin oldum ki, bu polis işçilərinin öldürülməsi özü də əməliyyatın tərkib hissəsi olub. Burada müqavimət olduğun gözə görsənmək üçün və bunu ictimai fikrə, güya burada doğrudan da dövlət çevrilişinə silahlı cəhd olub və hakimiyyət orqanlarına müqavimət olub, bunu nümayiş elətdirməkdən sonra ötürü, deməli, əməliyyatın tərkib hissəsi kimi polis işçiləri öldürülüb və bilavasitə əməliyyatda iştirak edən şəxslərin açdığı atəş nəticəsində öldürülüb həmin şəxslər. İki nəfər polis işçisi.